Hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 12 olan buraxılışı ilə qarşınızdayıq. Əvvəlcə anonslar. Bakıda Qoşulmama Hərəkatının Koordinasiya Şurasının Nazirlər Toplantısı keçirilir. Azərbaycan Prezidenti İlham Əliyev toplantının açılış mərasimindəki çıxışında nələrə diqqət çəkdi? Azərbaycan BMT-nin Fransanı hüquq mühafizə orqanlarında irqçilik və ayrı-seçkiliyin dərin problemlərini ciddi şəkildə həll etməyə çağıran bəyanatını dəstəkləyir. Fransada son bir neçə gündə saxlanılan etirazçıların sayı 3700-ə çatıb. Hakimiyyətin ölkədə sosial şəbəkələri bağlaması gündəmdədir. Zəngilan istiqamətindən təxribat məqsədi ilə Azərbaycan ərazisinə keçən Ermənistan diversantlarının məhkəməsi başladı. Erməni diversantlar məhkəmədə ifadə verir. Yaponların qızıl yığmağa artan marağının səbəbi nədir? Sabirabadda evlənmək məqsədi ilə 17 yaşlı qızı qaçıran şəxslər saxlanılıb. İndi isə daha ətraflı. Beynəlxalq təşkilatlar, xüsusilə BMT, bəşəriyyətin gözləntilərinə cavab vermir. Aparılması qaçılmazdır BMT Təhlükəsizlik Şurası keçmişin qalığıdır və hazırki reallıqları əks etdirmir. Biz Təhlükəsizlik Şurasında daha çox ölkənin təmsil olunması və coğrafi baxımdan daha ədalətli olması üçün onun tərkibinin genişləndirilməsinin tərəfdarıyıq. Bu fikirləri Prezident İlham Əliyev Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Bakıda keçirilən nazirlər görüşündə səsləndirib. Dövlət başçısı digər mühüm məsələlərə də toxunub. Azərbaycan neokolonializm meyllərinin artmasından olduqca narahatdır. Dekolonizasiya prosesi nəticəsində yaranmış qoşulmama hərəkatı keçmişin bu utanc verici mirasına qarşı qətiyyətlə mübarizə aparmalı və onun tamamilə aradan qaldırılmasına öz tövbəsini verməlidir. Neokolonializmi hələ də davam etdirən ölkələrdən biri Fransadır. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. Fransa Qəmər adalarının Mayot adası üzərində suverenliyinə, həmçinin Yeni Kaledoniya xalqının, o cümlədən özünün digər dəniz aşırı icma və ərazilərində yaşayan xalqların hüquqlarına hörmət etməlidir. Xəbər verdiyimiz kimi Bakıda Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun nazirlər görüşü keçirilir. 120 üzv dövlət, 18 müşahidəçi və 10 beynəlxalq təşkilatın daxil olduğu görüşü izləyənlər arasında əməkdaşımız Aytən Şükürova da var. İndi biz ona bağlanırıq. Salam Aytən, buyurun, eşidirik sizi. Salam Ayşən, səni bugünkü Qoşulmama Hərəkatının Əlaqələndirici Bürosunun Nazirlər İclasından salamlayıram və bugünkü hərəkatın iclasında olan bəzi məsələləri diqqətə çatdırmaq istəyirəm. Onu qeyd etmək yerinə düşər ki, artıq birinci hissə, nahara qədər ki birinci hissə bitib və hər dəfə, hər il olduğu kimi yenə də eyni məqsədi daşıyırdı iclas. Qeyd elədik ki, hər il olduğu kimi eyni ortaq problemlərə qarşı hər yollarında ortaq mövqe sərgiləndi, ortaq həll yolları, həll yollarına olan yanaşmalar ortaya qoyuldu və onlar üzərində müzakirələr aparıldı. Həmçinin qeyd edeyim ki, məndən əvvəldə Prezident İlham Əliyevin müsahibəsini təqdim etdiniz və orada Fransanın müstəmləkəçilik siyasətinə diqqət çəkildi. Qeyd etmək yerinə düşər ki, elə Fransa ilə bağlı bu çıxışlar gözlənilən idi və həmçinin Fransanın Azərbaycanın Qarabağ bölgəsində də Ermənistanı dəstəkləyərək Cənubi Qafqaz regionunda da öz mənfur təcrübəsini təkrarlamağa çalışması ilə da bağlı mövzuya toxunuldu. Həmçinin Fransa öz törətdiyi soyqırımı ilə Əlcəzairdən olan 1,5 milyon insanın qətlində rol oynayıb və həmin insanların cəsədlərinin qalıqlarını təhvil verməməklə də gündəmdədir, bilinir. Onunla da yanaşı, həmçinin Ermənistanın kapitulyasiya aktından sonra Azərbaycanda yenidən minalama əməliyyatı, yəni ərazilərimiz, işğaldan azad olunan ərazilərimizdə minalama əməliyyatı həyata keçirərək
mina çirkləndirməsi yaradaraq böyük qaydışı ləngitməsi ilə bağlı da 120 ölkənin, daha doğrusu hərəkata üzv olan 120 nəfərin, həmçinin 18 müşahidəçi dövlətin və 10 beynəlxalq təşkilatın qarşısında bu məsələlər ortaya qoyuldu. Onu da qeyd etmək istəyirəm ki, Qoşulma və Hərəkatının əlaqələndirici bürosunun nazirlər iclası bugün davam edəcək, həmçinin plenar iclas sabah da öz işinə davam edəcək. Benim hələlik çatdıracaqlarım bu qədər. Sözü sənə ötürürəm. Təşəkkür edirik Aytən ətraflı məlumat üçün. Fransada 6 gün davam edən etirazlar zamanı polis 1124-ü az yaşlı olmaqla 3625 etirazçını saxlayıb. Qeyd olunub ki, bugünə kimi 380 nəfər azadlıqdan məhrum etmə cəzasına məhkum edilib və bu yekun rəqəm deyil. Prezident Emmanuel Macron Yelisey sarayında ixtişaşlardan zərər çəkmiş kommunaların merləri ilə keçirdiyi görüşdə gələcəkdə böhranlı vəziyyətlərdə ölkədə sosial şəbəkələrin bağlanacağını istisna etmədiyini bildirib. Fransada etirazlar iyunun 27-sində Paris ətrafında Əlcəzair əsilli 17 yaşlı yeniyetmənin polis tərəfindən öldürülməsindən sonra başlayıb. Nanter şəhərində başlayan aksiyalara bir gün sonra Lil və Tuluza sakinləri də qoşulub. Daha sonra etirazlar ixtişaşlara və polislə toqquşmaya çevrilib. Fransa cəmiyyətində polis zorakılığı, irqçilik və digər sosial problemlər beynəlxalq medianın mövzusuna çevrilib. Üstəlik təkcə polis zorakılığı deyil, həm də hökumətin belə hadisələrə reaksiyası da ciddi müzakirə edilir. Zəngilan istiqamətindən təxribat məqsədi ilə Azərbaycan ərazisinə keçən Ermənistan diversantlarının məhkəməsi başlayıb. Erməni diversantlar Azərbaycanın dövlət sərhədini pozma, terrorçuluq, qaçaqmalçılıq və digər cinayətlərdə ittiham olunurlar. İndi məhkəmənin keçirildiyi məkana bağlanırıq. Ən son məlumatları əməkdaşımız Vüsal Məmmədov çatdıracaq. Salam Vüsal, buyurun, diqqətimiz sizdədir. Salam Ayşən, Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Fəhmin Hümbətovun sədrliyi ilə iki erməni diversantın cinayət əməlləri üzrə məhkəmə prosesi başlayıb. Prosesdə dövlət ittihamçısı Elçin Məmmədov ittiham aktını səsləndirib. İttiham aktını onların bildirirəm ki, ifadələri ilə tərtib olunub və ifadələrində bildiriblər ki, 36 yaşlı Arut Yun və 19 yaşlı Karin Qafan şəhərində yerləşən hərbi hissədə xidmət ediblər və həmin hərbi hissədə Azərbaycana qarşı hücum əməliyyatı hazırlanıb. Lakin Arut Yun bildirir ki, həmin günə qədər ona təhkim olunan kamazla o hərbiçiləri daşımalı olub, həmin gün isə ona xüsusi tapşırıq verilib. Ermənistan-Azərbaycan dövlət sərhəddinə silah daşımaq lazım olub. Hər iki təqsirləndirilən şəxs kamaz markalı avtomaşınla silah dolu Azərbaycan sərhəddinə gəliblər və burada erməni xüsusi təyinatlıları ilə Azərbaycan tərəfinə hücum əməliyyatı həyata keçirilib. Lakin Azərbaycan Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının ayaqsaxlığı nəticəsində erməni xüsusi təyinatlıları geri oturdulub və qaçıblar. Bu zaman hər iki təqsirləndirilən şəxs Arut Yun və Karin saxlanılaraq zərərsizləşdirilib. Bildirim ki, 19 yaşlı Karin Dilizan şəhərindəndir, Arut Yun isə Qafan şəhərindəndir. İndi hazırda onların ifadələri dinlənilir. Buyurun. Çox sağ olun, Vüsal, ətraflı məlumat üçün. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna Silahlı Qüvvələri hal-hazırda əsas diqqəti Baxmutu nəzarətə götürməyə yönəldib. Bu arada Zaporojiya Atom Elektrik Stansiyası ətrafında vəziyyət yenidən gərginləşib. Ətraflı növbəti sujetdə. Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətində Baxmutu Rusiya işğalçılarından geri ala biləcək. Bunu bu ölkənin quru qoşunlarının komandanı Aleksandr Sırski ABC News telekanalına müsahibəsində deyib. Onun sözlərinə görə cəbhədə hər şey plan üzrə inkişaf edir. O həmçinin qeyd edib ki, Rusiyanın itkiləri, xüsusən də həlak olanların sayı gündən günə artmaqdadır. Ukrayna Silahlı Qüvvələri baş qərargahı Avdiyevka, Baxmut, Liman və Marinsk istiqamətlərində ağır döyüşlərin getdiyini bildirib. Qeyd olunur ki, son sutkada bu istiqamətlərdə 40 döyüş olub. Rusiya qüvvələri Kupyansk istiqamətində irəliləməyə çalışsalar da, Ukrayna əskərləri müdafiəni möhkəm saxlayır. Düşmənin bütün hücumlarını dəf edir.
Zaporojye Atom Elektrik Stansiyası ətrafında vəziyyət isə yenidən gərginləşib. Moskva və Kiev bir-birini Rusiyanın nəzarətində olan stansiyaya hücum planlaşdırmaqda ittiham edib. Daha əvvəl Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi Rusiyanın Zaporojye Atom Elektrik Stansiyasının fəaliyyətində iştirakını azaltdığını bildirmişdi. Ukrayna Prezidenti Volodymyr Zelenski video müraciətində bildirib ki, Zaporojye Atom Elektrik Stansiyanın bir neçə enerji blokunda Rusiya ordusu partlayıcıya bənzər əşyalar qoyub. Yaxınlıqdakı Zaporojye şəhərində insanlara nüvə fəlakəti zamanı nə etməli olduqlarını öyrətmək üçün təlimlər keçirilir. Milli Məclisin Azərbaycan-Gürcüstan parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Arzu Nağıyev və deputat Rauf Əliyev azərbaycanlı gənclərlə görüşüb. Onlar Marnayul rayonunun Qızılhacılı kəndində Ulu Öndər Heydər Əliyevin 150 yubileyi ilə bağlı keçirilən tədbirdə yeniyetmələrdən ibarət 5 komandaya 100 futbol forması və toplar hədiyə ediblər. Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev qeyd edib ki, bu cür sosial layihələr Gürcüstanda yaşayan azərbaycanlı gənclərin idmana marağının artırılması məqsədilə davam etdiriləcək. Bu uşaqlara həm futbol toplarının hədiyyə edilməsi, eyni zamanda formaların hədiyyə edilməsi və gələcək nəslin inkişafı üçün məhz cənab prezident İlham Əliyevin uşaq idmanının inkişafı ilə bağlı tapşırıqlarının yerinə yetirilməsi deməkdir. Bu gözəl ənənə davam etdiriləcəkdir. Bugün Marnaoli şəhərində çox sevinci xaldır ki, gözəl bir stadion tikilib Azərbaycan Respublikasının tapşırığı ilə SOKAR tərəfindən. Və o onu deməkdir ki, bugün imkan var ki, bu uşaqlar burada inkişaf eləsin. Gürcüstanın Batumi şəhərində keçirilən karate üzrə açıq beynəlxalq turnirdə iştirak edən idmançılarımız vətənə geri qayıdıb. Heydər Əliyev beynəlxalq aeroportunda idmançıların qarşılanma mərasimi olub. Onları idmançıların yaxınları, federasiya rəsmiləri, azarkeşlər və idman ictimaiyyəti qarşılayıb. Qeyd edək ki, 10 ölkənin iştirakı ilə baş tutan turnirdə idmançılarımız erməni təxribatı ilə üzləşiblər. Onlar yarışa yığma komanda olaraq həm fiziki, həm də psixoloji səviyyədə yüksək hazırlaşdıqlarını bildiriblər. Rəqibim uyğun olmayan hər iki hərəkəti edərsə, mən bir Azərbaycanlı xanım və idmançısı kimi öz mədəniyyətini göstərmişəm. Biz qalib ölkəyik, biz qalib xalqıq. Bizə yarışdan qabaq tapşırmışdılar ki, orada erməni idmançıları olacaq və biz onlarla prinsip aparmayaq, biz onlarla problem yaratmayaq və biz buna savaşdıq əməl eləyək. Lakin onlar bizdən qabaq bizim bayrağımızın üstünü öz bayraqlarla örtdülər və mən bunu görüb öz etirazımı bildirdim. Məqsədim də o idi ki, onlar bayrağını bizim bayrağımızın üstündən götürsünlər və etirazım da başa tutdu. Finalda mən döyüşdə iki erməni ilə döyüşdüm. Hər ikisində 2-0 məğlub etdim. Lakin ermənilərdən biri idmançıya xas olmayan, layiqincə hərəkət göstərməyərək məğlubiyyəti qəbul etmədi. Və o, mənə xəsarət yetirməyə çalışmaq istədi, lakin mən ona icazə vermədim. Bakının Nəsimi rayonunda yerləşən restoranlardan birində yanğın olub. Hadisə Nizami küçəsində qeyd alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvə və texnikası cəlb olunub. Yaşayış binasının birinci mərtəbəsində yerləşən ümumi sahəsi 125 kvadrat metr olan restoranın 65 kvadrat metr ərazisi yanıb. Qalan hissəsi yanğından mühafizə olunub. Yanğın mühafizə bölmələri tərəfindən söndürülüb. İlkin məlumata görə hadisə restoranın anbarından başlayıb araşdırılıb. Sabirabad polis şöbəsinə rayonun Qaragüney kənd sakini 17 yaşlı qızın naməlum şəxslər tərəfindən qaçırılması barədə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən kənd sakinləri müəyyən edilərək istintaqa cəlb olunublar. Dindirilmə zamanı onlardan biri həmkəndlisi olan qızı qardaşının və tanışının köməkliyi ilə evlənmək məqsədi ilə qaçırdığını bildirib. Hadisədən sonra qız ailəsinə təhvil verilib. Faktla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxslər barəsində rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib, araşdırmalar davam etdirilir. Çatdıracaqlarımız bu qədər. Efirimiz isə idman xəbərləri ilə davam edəcək. Salamat qalın.